mən serialın bir bölümü üçün 20 min manat istəyirəm. Kim zəng edirsə bu qiyməti deyirəm. Bunu aparıcı Elgiz Əkbər Elgizlə izlə verilişində deyib. O, rol aldığı elçilik filmindən də 20 min manat qazandığını bildirib. 20 min aldım və filmə çəkildim. Xalq da gəlib kinoteatrda baxdı. Dedim ki, xəstə adamın pulu əvvəldən aldım. Verilişdən çıxıb gecə saat 5-ə qədər ay yarım çəkilişdə oldum. Nə əziyyətlər çəkdim. Həmin ərəfədə səhər verilişi aparırdım. Ay yarım yuxu üzünə həsrət qaldım.